Hər kəsə salam. Dünən 9 mart buraxılış imtahana düşən ingilis dili sualları ilə birə-bir eyni tipdə hazırladığım quizin bu gün digər suallarının izahını bölüşdürəm. Deməli, bizə modal fe'l sualı düşmüşdü. Gəlin baxaq. Və modal fe'ldə də məhz but bağlayıcısını biz görmüşdük. Bilirik ki, but ziddiyyət bildirir. Lakin bu o demək deyil ki, bir tərəf inkar, bir tərəf təsdiq olmalıdır. Bəzən iki söz məna cəhətdən də bir-birinə əks ola bilər. Baxın, my brother go to school, but I nöqtələrdir. Gəlin variantlara baxaq. Bizdən düzgün modal fe'lləri istəyir. Biz C variantında needs gördük. Modal fe'l kimi need S şəkilçisi qəbul etmir. Yəni, şəxsə görə dəyişmir. Əsas fe'l kimi üçüncü şəxsin təkində needs olur. Need modal fe'l kimi sualı özü ilə inkarı needn't və özündən sonra to-suz fe'l qəbul edir. Düzdürmü? Biraz üçüncü şəxsin təkində olduğu üçün have to ilə işlənmir. A variantına baxdıqda isə hasn't to ifadəsi yoxdur. Çünki have to, has to modal fe'linin sualı və inkarı doesn't, do does, inkarı da doesn't have to formasında olur. Elə bizim variantımız düzgün modal fe'lləri seç dediyi üçün deməli olacaq B variantı. Mənim qardaşım məktəbə getməlidir, amma mən yox. Has to-nun inkarı don't. Yəni I don't have to. Bu şəkildə olacaq. Make up sentence cümləsinə gəlin baxaq. Elə dünən bizə də indiki bitmiş davam edici zamanda bir deməli make up sentence verilmişdi. Baxın, swapped qaydasıdır. Tamamilə bu qaydadır. Kənara heç nə çıxmır. Subject, yəni children, verb had been repairing, object the bike, a place in the yard, time for 3 hours. 2, 1, 5, deməli 3, 4, 6 olacaq C variantında. Düzgün definitionları seçin. Insult kimisə incidəcək bir söz demək. To say or to do something that's rude. 1A. Predict bir şeyin baş verəcəyini təxmin etmək, gözləmək. 2B. Damage zərər vurmaq. 3C. Sinonimləri seçin deyir. Huge böyük, nəhəng, little kiçik, strong güclü, weak zəif, help assist kömək etmək, fresh old köhnə, təzə. Cavab olacaq C-də. Sinonimlər və my son, mənim oğlum, mübtəda ilə uzlaşır qayıdış əvəzliyimiz. Təkdə mənim oğlum layihəni özü bitirdi. Deməli olacaq himself, D variantı.